yad eləyək, ruhlarına salavat zikr edək. Allahümme salli ala Muhammed. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina وَالْتَبِيبِ قُلُوبِنَا وَشَفِيعِ الذُّنُوبِنَا أَبِي الْقَاسِمِ مُحَمَّدٍ صلى الله عليه وآله وعلى أهل بيته الطيبين الطاهرين معصومين عليهم السلام ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. أما بعد، قال الله تعالى في محكم كتابه الكريم: بسم الله الرحمن الرحيم ولا تفسدوا في الأرض بعد إصلاحها وادعوه خوفا وطمعا. بسم الله الرحمن الرحيم. قل هو الله أحد الله الصمد لم يلد ولم يولد وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدٌ. صدق الله العلي العظيم. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. يا عباد الله أوصيكم ونفسي بتقوى الله. Değerli müminler, evvela özümü ve siz əzizləri ilahi təqvaya dəvət edirəm. Allah'ın əmrlərinə itaat edək, çalışağın bu mübarək ayda özümüzü Allah'a bağışlattıra bilək. Allah ibadət itaatlərimizi qəbul eləsin. Allah günahlarımızı bağışlasın inşallah. Artıq mübarək Ramazan ayının 16. günüdür. Doğrudan elə o günlər sürətlə keçir. Ramazan ayının yani yarısının çoxunu ötmüş. Artıq əlimizdən gedib. İndi xoş halımıza ki bu 15-16 gündə bir şey qazana bilək və qazanmışıqsa xoş halımıza. Mən bugün Qur'an-ı Kərimdən bir ayə götürmüşəm ki, o ayə də bundan ibarətdir ki, müminin yaşam tərzi. Mümin necə yaşamalıdır? Əlbəttə Qur'an-ı Kərimdə bu haqda çox ayələr var. Müminin sifətləri, xüsusiyyətləri, şərtlərin Allah Qur'an-ı Kərimdə qeyd edir. Amma bu ayə biraz fərqli ayədir ki, mümin belə deyək, bu ayəyi əsasən xütbədə də oxudum. İki nurun, yani iki məsuliyyətin arasında öz həyatını tətbiq etməlidir. O iki, yani dəyər insanı həm tənbəlliyə, həm də günaha sürükləməməyə, yani sürükləməməsi üçün uyğun olan o iki şərt bir arxayınçılıqdır, ümiddir, yani ümiddir. Bir də belə deyək, arxayınçılıq, qorxu, üzr istəyirəm, ümid və qorxu. Bu iki xüsusiyyət arasında insan öz həyatını tətbiq etməlidir. Əgər bir insan tək qorxunu öz həyatında tətbiq eləsə, məsələ indi deyiləcək, çətin olacaq. Hətta insanı depresiyaya sala biləcək. Əgər bir insan tam arxayınçılıq, yəni ümidlə yaşasa, bu da insanı günaha sürükləyəcək və insan günahı rahatlıqla icra edəcək, arxayın olacaq. Bəs necə olmalıdır? Qur'an buyurur və hədislər qeyd edir ki, xeyr, mümin yani bir yönlü bu iki məsələdə bir yönlü dayaq özünə tutmamalıdır. Hər iki tərəfdə, yəni necə o tərəzinin iki gözü olur, görsən o
tərəzinin o düz xətti düz qalmaq üçün hər iki gözü bərabər olmalıdır ki, keçmişdə ki o həsirdən olan belə o tərəzilər olurdu. İndi böyüklər onu görəcək. Onun biri bir balaca ağır olanda çəkirdi bir tərəfi. Odur, mömin necə olmalı? O tərəzinin gözü kimi düz bərabər hər iki, yəni o tarazlığı qoruyub saxlamağı bacarmalıdır. Məsələn, Qur'an-ı Kerimdə Allah Teala bu ayədə buyurur ki: "Və la tufsidu fil ardı ba'de islahiha." Yer islah olunduqdan sonra, düzəldildikdən sonra, düzələndən sonra orada fəsad törətməyin. Allah Qur'an-ı Kerimdə buyurur. Əsas hissə bu hissə iləndir. Bizim ayənin bu hissəsi iləndir bizim işimiz. Vəd'uhu xawfan və tama'a. Ona dua edin. Yəni Allaha, üzr istəyirəm, ona həm qorxu, həm də ümid ilə dua edin. Ona yəni vəd'uhu, yəni Allaha qorxu və ümidlə dua edin. Ki, həm qorxaraq Allahdan, günahlardan belə uzaq olmaq üçün və ya o günahların müqabilində insanın cəzasının olmasını, yəni Allah tərəfindən cəza verilməsini insan düşünməlidir. Həm də bir ümid yaranmalıdır ki, indi bunlar haqqında ayələr qeyd edəcək ki, insanda bir ümid yaranmalıdır ki, Allah bağışlayandır. Hədisdə deyiləcək ki, hansı tərzdə bu iki hal olmalıdır. Yəni bunların hər ikisi nə ifrat, nə təfrit həddə olmalıdır. Məsələn, Qur'an-ı Kerimdə bir neçə ayə biz oxuyuruq ümid haqqında. Bu ayəni çox eşitmişsiniz. Zümər surəsinin 53-cü ayəsində. Allah Teala peyğəmbərinə buyurur: Bismillah. Qul ya ibadiyellezine esrafu ala anfusihim la taqnatu min rahmetillah. Peyğəmbər, özlərinə zülm etməkdə həddi aşan bəndələrimə deyinən ki, Allahın rəhmətindən ümidlərini üzməsinlər. Nə xoş halımıza. Ged, o qədər günah elə, hətta həddi aş və ümidli ol ki, Allah məni bağışlayacaq. Ged, iç, kev elə, nəm Ramazan ayının ehtiramını saxlama, bu işləri görmə, elə o oruç tutan çətinliklə də oruç tutur, tutmayan da tutmur, öz kefindədir, özür istəyirəm ifadəmə görə. Elə ümid eləsin, Allah məni bağışlayacaq. Belə olmamalıdır. Və ya digər bir ayədə Allah Teala buyurur ki, Nəbbi ibadi ənəl qafurur rəhim. Peyğəmbər, mənim bəndələrimə xəbər ver ki, ənəl qafurur rəhim, mən bağışlayan və rəhimliyəm. Peyğəmbər bunu deyir, Qur'anı oxuyuruq, biz bunu eşidirik, xoş halımıza. Allah bu vədəni verir, Allah rəhimlidir və bağışlayandır. Allah bizim əməllərimizlə bizlə rəftar etməyəcək, Allah bizi bağışlayacaq və başlayırsan günah işlər görmək. Hətta açıq-aşkar günah edən insanlar, Allahın əmrlərindən boyun qaçırdan insanlarla söhbət etdikdə, onlar bu misalı gətirirlər. Övlad nə qədər günahkar olsa da, ata heç vaxt onun cəzalanmasının tərəfdarı olmaz. Ürəklə istəməz övladına cəza versin. Allah bizi yaradıb, Allah heç vaxt bizə zülm eləməz, bizi bağışlayacaq. Bu yaxşı şeydir. Amma ki, dahi onun ifrat həddi olanda artıq görürsün, rahatlıqla içki də içir, nə bilim, başqa günahlar da edir, haram da yiyir, abırda aparır və başqa işlər ki, ümidi nədir? Allah məni Allah bağışlayandır, bəli, amma indi hədislər bu ayələri izah edəcək ki, mömin nə həddə o şeylərə riayət etməlidir. Bəzən bu şeylər insanda arxayınçılıq yaradır. Və arxayınçılıq yaratdıqda da insan günahları rahatlıqla edir. Və ya Səcdə surəsinin 22-ci ayəsini oxuyaq. Allah Teala buyurur ki,
inna minel mucrimine muntekimun. Həqiqətən biz günahkarlardan intikam alacağıq. Yəni belə deyib, qaça bilməz o cəzadan. Buna bənzər çox ayələr var. Adam var bu ayəni oxuyur, deyir onsuz da indi elə vərdişi var, onu tərgizə bilmir və ya onunla mübarizə apara bilmir. Deyir, onsuz Allah məni cəzalandıracaq. Mənim namaz qılmağımın nə mənası var, ya o işi görməyimin nə mənası var. Başlayır bu cür ümidsizlik onda yaranmağa. Din, yəni İslam dini bunu da inkar edilir. Belə dindarlıq olmaz. Allahın rəhmətindən də ümidsiz olmaz. Çünki Qur'an-ı Kərimdə Allah Teala buyurur: "İnnehu la yey'asu min ruhillah illel kafirun." Yalnız kafirlər Allahın rəhmətindən məyus olacaqlar. Müsəlman olan şəxs, mömin olan şəxs Allahın rəhmətindən naümid ola bilməz. Baxın, İmam Cəfər Sadiq əleyhissalatu vesselam buyurur ki, mümin o kəsdir ki, Allah'tan həm qorxar, həm də ona ümid edər. İndi Əmirul Müminin hədisini də oxuyacağım ki, biləcəksiniz hansı həddə bu məsələlər olmalıdır. Mən bir neçə həftə bir qardaşla bu haqda söhbət mənə sual verir, doğrudan məni çox düşündürdü. Və bu mövzunu da ona görə seçmişəm ki, həqiqətən insan bəzən arxain olur bir mövzu haqqında. Elə deyirik, Allah bağışlayar, nə gəldi eləyirik, sonra fürsət olar tövbə eləyərəm, bu günahı da eləyim, tövbə eləyərəm. Allah deyib ki, mənim rəhmətimdən ümidsiz olma yox. Və ya elə Allah cəza verəcək, məndən adam olmayacaq, özünü dəyərsiz hesab edirsə, bu da olmaz. İmam buyurur ki, insan Allah'tan həm qorxar, həm də ona ümid edər. Bu ikisindən biri olmasa mümin ola bilməz. Əgər bir insan tamam ümidli ola, Allah'tan qorxmasa, ona mümin deməzlər imamın ibarəsi ilə desək. Və ya bir insan qorxaq ola, amma ümidsiz ola, o qədər qorxaq ki, Allah'ın rəhmətindən ümidsiz ola, İmam Sadiq əleyhissalam deyir ki, həmən şəxsin mümin olması öz ibarəmizlə desək sual altındadır. Çünki hər ikisini, o ayədə ki, dedi ki, Allah'a dua eləyin, ümid və qorxu ilə, dua yəni Allah'tan isteyin, Allah'a itaat eləyin, Allah'ın belə deyil, qarşısında olun insan gərək necə? Ümid və qorxu ilə. Yəni bu iki halla. O da İmam Cəfər Sadiq əleyhissalatü vesselam buyurur ki, mümin bu iki halı özündə formalaşdırmalıdır. Əgər onlardan biri olmasa, həmən şəxsin mümin olması sual altındadır. Bax, bayaq da qeyd elədim. Bu məsələlər belə bir məsələlərdir ki, qorxu insan depressiyaya nədə düşür? Nədə belə deyək, sönür. Hər şey onun üçün daha dəyərsiz olur. Qorxu olduqda insan o hala düşür. Amma yəni bu şeyi din heç vaxt insanı yəni tənəzzülə getməyi üçün Allah bunu qəbul eləmir. Din bunu demir. Və ya insan o qədər ucalsın, o qədər arxain olsun, gedib yüksəkliklərə, yəni o düşüncə baxımından özündən razı olsun, bunu da demir. Belə olan halda insan özünü dəyərsiz hesab edir. Yəni o qədər qorxur ki, özünü dəyərsiz hesab edir. Onsuz da Allah yanında mən heç kiməm, mənim heç bir dəyər qiymətim yoxdur. Mən elə bir günah eləmişəm, inanmıram Allah məni bağışlayar. Hətta bəzən müminlər içində də görürük, elə bir günah edir, təcrid edir özü məsciddən, cəmiyyətdən. İndi mümkündür biz insanıq, xəta və günahlar edə bilərik.
Amma bu o deməkdir, o qədər qorxu bizi bürüyür, o qədər narahatçılıq yaradır bizim ruhiyyəmizdə. İnsan sanki hər şeydən uzaq olur və özünü dəyərsiz bir varlıq kimi hesab edir. Baxın, bəzən bu ümid və qorxu yaxşı şeydir, amma bir çox hallarda şeytan da bunu insanın qəlbində yaradır. Şeytan da bunu özü üçün bir alət edir. Bəzən qorxu vasitəsilə insanı alçaldır. Bəzən ümid vasitəsilə insanı aldadır. İnsan ümidli olanda tövbəni təxirə salır. Arxayın olur. İşi rahat görür. Odur, insanı məsuliyyətsiz edir ümidli olanda. O Allahın rəhmətinə tam arxayın olanda. Məsuliyyətsiz edir insanı. Qəflətdə saxlayır insanı. Günaha kiçik görür insan. Bunları nə edir? Bu ümidi yaradan, həmən bu vəziyyəti yaradan şeytandır insanın qəlbində. Və nəticə etibarı ilə bu işləri özünü, belə deyək, günaha kiçik sayır, belə deyək, məsuliyyətsiz özünü hesab edir. Yəni elə bir vəziyyət yaradır ki, insan özünə heç hesabat vermir. Hər şey buraxıb baxır, Allah bağışlayır da. Bəzən olur cahil insanlar. Nə bilim, filan kəslər o qədər günah elib, mən heç onun elədiyin yarısını eləməmişəm. Mənə də bir ikisini vurarlar, keçirdərlər, gedərəm inşallah cənnətə. Bu düşüncədə olan insanlar var. Amma səhv düşüncədədir o insan. Odur ki, İmam buyurur ki, elə qorx ki, sanki yalnız əməlin səni xilas edəcək. Yəni, əməl səni xilas edəcək. Elə ümid et ki, sanki yalnız Allah səni öz rəhməti ilə xilas edəcək. Yəni, Allahın rəhməti səni xilas edəcək. Bu tərzdə özün üçün öz həyatında bir balans qur, bir tarazlıq yarat. Yəni, biri çox, biri az olsa, həmən o tarazlıq aradan gedər. Əmirul müminin Həzrəti Əli əleyhissalam buyurur ki, Allah'tan o qədər qorx ki, ona asi olmaqdan çəkinə biləsən. O qorxu səni Allah'a asi olmaqdan çəkindirə bilsin. O qədər qorx, Allah'a qarşı asi olma. Yəni, düşün ki, asi olsam, Allah məni cəzalandıracaq. Bu tərzdə düşün. Ona o qədər ümid et ki, səni məsuliyyətsizliyə düçar eləməsin. Çox da ümidsiz olma yine. O, görürsünüz, cahil uşaq olur, evdə ərköyün böyüyən uşaq olur. Elə nə gəlir, maşınını vurur, nə bilim, bu işi görür. Bir gün polisdədir, bir gün oradadır, bir gün buradadır. Niyə? O qədər arxayında, atam gəlib pul verər, məni xilas eləyər də. Belə uşaqlar da görsə həyatda böyüyür. Nə deyirlər insanlar uşağa? Məsuliyyətsiz, səhlənkar, bəli, vədsiz, yəni bivec, övlad kimi onu dəyərləndirirlər. Biləsiz, bilək. Əgər biz də Allaha qarşı o qədər ümid bəsləsək, arxayın olsaq və başlayaq pis işlər görməyə, naqiz işlər görməyə və Allahı qəzəbləndirməyə, bizə də necə deyəcəklər? Mələklər bizə necə deyəcək? Məsuliyyətsiz, vədsiz bəndə. Odur, mümin gərək bu məsələlərə diqqət eləyə. İmam Baqir əleyhissalatu vesselam buyurur ki, müminin qəlbi iki nur arasındadır. Yəni qorxu da bir nurdur, ümid də bir nurdur. Nur yəni işıq, insanı xilas edən, insanı rahatlığa aparan. Bilirsiniz, ümid yaxşıdır. Ümid onun üçün yaxşıdır ki, köhnə, keçmiş günahların üçün, yəni səhlənkarlıq üzbatından etdiyin əməllərə görə Allaha ümidli olmaq yaxşıdır. Yox, hələ bundan sonra da mən günah edim, ümidli olum Allahın rəhmətinə. Bu ümidi insanın qəlbində şeytan yaradır. Çünki sən ümidlisən, mən buradan gedirəm yeyib içməyə, içki içməyə, nə bilim filan günahı eləməyə.
bədbəxt bəlkə heç ora çatamağa, yəni yetişməyə, o günaha icra eləməyə və ya icra elədin, heç o günahı tamamlamadın, sənin əcəlin gəldi, öldün, onda necə öləcəksən? Amma o etdiyin günahlar üçün indi tövbə eləsən, hətta onu dilinə belə gətirə bilməsən, amma niyyətin olsa Allahın rəhməti genişdir. Bəli, ona ümid bəsləmək lazımdır ki, Allah məni bağışlayacaq. Daha bundan sonra da edin bu günahları açıq-aşkar, bilərəkdən bunun üçün mümin gərək ümidli olmayaq. İmam buyurur ki, müminin qəlbi iki nur arasındadır. Qorxu və ümid nuru. Bu ikisi bərabərdir. Mən bu bir misal deyim. Görürsünüz bir maşın yol gedir. Onun iki işığı olur da. Bir işığı olanda necə olur? Heç onu görmür. Bəzən hadisə də yaradır. Qarşı tərəfdə olanlara da maniyə yaradır. Özü üçün də təhlükə yaradır. Niyə? Çünki o tarazlıq, o iki nur, o iki işığı eyni bərabər deyil. İnsan da ona bənzəyir. Əgər qorxu və nur hissi insan, ümid və qorxu hissi insanın qəlbində, ruhunda, həyatında olmasa, o işıq olmasa, nur yəni işıq olmasa insanın qəlbində, insan büdriyəcək, mümkün deyil. Bayaq qeyd elədiyim hədisdə ki, İmam Sadiq əleyhissalam deyir ki, o mümin deyil. Necə ki, hədisdə bunu qeyd edir. Həzrət yenə buyurur ki, xeyirli insan o kəsdir ki, Allahın rəhmətinə ümidvar olar. Lakin onun əzabından da amanda olmaz. Yəni Allahın rəhmətinə ümid bəsləyir, amma onun əzabın olduğunu da insan düşünməməlidir ki, məni Allah cəzalandırmayacaq. Allah and verə öz izzət-i cəlalına Allah Teala bizləri həm Allaha itaətdə və əməllərimizdə